Ermənistan silahlı qüvvələri Kəlbəcər rayonu istiqamətində mövqelərimizi atəşə tutub. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir, iyunun 26-sında saat 14:50-dən başlayaraq iyunun 27-si gecə saat 3 radələrinə dək Ermənistan silahlı qüvvələrinin bölmələri Vardenis rayonunun yuxarı Şorca kəndi yaxınlığında yerləşən mövqelərdən Kəlbəcər rayonunun Zəylik və İmam Binəsi kəndi istiqamətində yerləşən Azərbaycan ordusu mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.